Mən özüm şəxsən xahiş elədim 13-cü kanalda kimi dəvət eləsinlər. Niyə? Mən Milli Elmlər Akademiyasının alimi deyiləm. Ondan sonra mən elm işçi deyiləm. Mən sənət adamıyam. Konkret olaraq 20 il bundan əvvəl bütün Azərbaycan xalqını, dünyada yaşayan bütün dünya Azərbaycanlıları çox böyük maraqla izlədikləri, o dövrsün sensasiya səbəb olan irsimiz verilişini mən müəllif edim, aparırdım. ATV kanalında orada Elçin Əlbəyli var, onun təşəbbüsü ilə, dəvəti ilə və Azərbaycan televiziyasının o vaxtki rəhbərlikləri çox böyük məsuliyyət üzərinə götürdülər və belə bir verilişin açılmasına şərait yaratdılar. Hətta məni müəyyən bir müddət ərzində həmin televiziyada bədii rəhbər də təyin eləmişdilər. Söhbət nədən gedirdi? Demək, verilişin adı irsimiz verilişiydi. Biz konkret olaraq tarixi faktlara, dəlil sübutlara, həm də nəsə uzun illərdən sonra mən həmin o verilişi kitab şəklində çap elədim. Hətta mən Qan Yaddaşımız adlı sonra film də eləmək istədim həmin o tarixi faktlara istinadən. Və çox təəssüflər olsun ki, o vaxt mənə kömək eləmədilər, o film də yarım çıxdı. Söhbət nədən gedir? Söhbət dünyanın ilk yaranış tarixindən bu günə kimi, Herodotdan, Strabondan, Tasisdən, dünya alimlərindən, özü əsasən xristiyan mənşəli alimləri istinad eləmişdim. Və bunların zaman zaman, indi bunu erməni eləmişik biz, Ermənistan eləmişik, biz eləmişik, onlar eləmiyiblər. Onlara erməni xalqı deyirik artıq, biz Ermənistan dövləti deyirik, cinayətkar biz sözləri işlədirik biz. Və həmin bunlara qarşı mən, bu hay tayfasına qarşı, tarixin müxtəlif dönəmlərində dahi şəxsiyyətlərin bunların necə xəyanətkar, necə satqın, necə iyrənc, necə mənəviyyatsız, necə əxlaqsız olduqların konkret dəlillə, sübutla, faktlarla dedikləri kəlamlardan çağırışlar eləmişdir. Müəlliflər bəlli, əsərləri bəlli, arxiv sənədləri bəlli, nömrələri də bəlli. Hətta işin gedişatında bir 20-yə qədər dünya şöhrətli məşhur erməni tarixçilərinin özləri haqqında, erməni ziyalılarının özləri haqqını, yəni bugünkü bu xəyanətkar tayfa toplumunun bütün insanlığa elədikləri xəyanətləri necə pişirirlər və istəyirlər ki, müalicə olunsunlar. Bunların içində ziyalıları var, istəyirlər ki, bu xalqı bu yoldan çəkindirsinlər, bu bədbaxt milləti rüsva eləməsinlər və onlara qarşı da bunlar təcavüzkar mövqeyi tuturlar. Və siz təsəvvürləyin, mən sizə iki dəlisin, misal üçün deyəcəm, bir Yeqişə Çarin satdı, bunların xalq şairi var, o deyir ki, biz hay tayfasında xəyanət ana bətnindəyikən formalaşır. Və biz doğularkən xəyanətkən doğuluruq. Buyursunlar, Yeqişi Çarici. Və Ayvaziyan adlı bunların bir tarixçisi var. O buyurur ki, dünyada heç vaxt, heç yerdə Ermənistan adlı dövlət, Ermən adlı xalq olmuyor. Bunlar hamısı yalan şeylərdir. Və Nəhət Şüls ləqəbli bir Amerikan tarixçi alimi, götürün, baxın, bütün internetlərdə qoyun. 1 milyon dollar deyir, mən rüşvət verirəm, pul verirəm, hədiyə verirəm. Kim məni üçün tarixin müxtəlif dönəmlərində bu adlı bir xalq, bu adlı bir tayfanın dövləti olduğunu sübut eləsin? Yoxdur belə bir şey. 1 milyon bu elan edir, hədiyə elan edir. Kim gətirsə, versə filan. Və məndə 200-dən artıq belə faktlar var, dəlil sübutlar var və konkret olaraq həmin dəlil sübutlara istinadən və bu sənədləri mənə Qərbi Azərbaycandan o vaxt qovulan İki nəfər çox gözəl ziyalı, çox gözəl tarixçi alimlər vermişdilər. Onun birinin adı Əli Məllim idi. Uzun illər Qərbi Azərbaycanda, Rəvan şəhərində Əl Yazmalar İnstitutunda böyük elmişçi işləmişdi. Bir də ki, İsrafil Məmmədov müəllim vardı. O da gözəl bir ziyalımız idi. Materialları onlar mənə ona görə gətirib vermişdilər ki, bunlar mənim irsimiz verilişimə baxandan sonra bunlarda böyük inam yaranmışdı. Və o materiallar ilk olaraq məndə olur. Və bunlar hansı çətinliklə oradan qovulanda, deportasiya olunanda, necə çətinliklə o materialları çıxardıb gətirmişlər, hansı risklərə gedərək falan. Və uzun müddət saxlamışlar, bu irsimiz verilişi onlarda bir inam yaratdıqdan sonra və bunlar gətirib materialları mənə vermişlər. Çox təəssüflər olsun ki, mən zaman zaman verilişdə bu hadisələrdən istifadə edirdim və ondan sonra bəzi marallar, bir gün Azərbaycan xalqın, dövlətin adından köpə basanların çoxsu mənə hətta irad tutdular, məni neyə lazımdır, səhəb lazımdır, eləyəm belə şeyləri planlar. Üstün tərəfliydim, mən həm də çalışmışdım ki, bütün dünya ictimaiyyətini maarifləndirək, həmin irsimiz verilişin, internetin yayım xətti ilə biz
bütün dünyaya gönderildik, tercümeli bir neçe dillerde. Nöbeti bir gün meğer sədr çağırır, dedi ki, bu veriliş diyanmalıdır. Yukarıdan aparattan tesis edirlər, təkid edirlər ki, bu ermənilər bize küllü miqdarda ziyanla getirirlər, şikayetler edirlər, ərcələr göndərirlər, hədə qorxular göndərirlər, təzədən karşı durma yaradırır, biz seri barışığa gedək və dəbli müharibənin qabağını alıq filan təsib etkən bu adına təbii ki, mən verilişi davam elətdirirdim və həmin, sonra bəlli oldu, həmin bu Ramiz müəllim, indi buna deyirlər Ramiz, familiyası nədir onun? Hə, Ramiz Mehdi hakimiyyətdə olan vaxtı konkret olaraq onun adından mən bugünkü Elmlər Akademiyasındakı əllaməçiliyindən danışmıram. Bugünkü oyunlarından, cinayətkar, xəyanətkar əməllərindən danışmıram. Mən konkret olaraq məruz qaldığım, 20 il bundan əvvəl məruz qaldığım konkret faktisi deyirəm ki, bu veriliş diyandırıldı. Filmin çəkilişini icazə vermədilər, film yarımçıq qaldı. Mən qapı-qapı düşüb kimlərə müraciət eləmədim bu illər ərzində ki, bu dəlildir, sübutdur, faktdır. Ermənilər 200 ildir bizi ideoloji təbliğatda utub, rüsva eləyiblər. Bütün dünyada qapı-qapı gəzib bizdən bir vəhşi obraz yaradıblar. Və dünyada əsl həqiqətdən xəbərsiz olan insanlar erməni yalanlarına inanırlar, bir tərəfli qayda təbliğat aparırlar, biz də cavab vermirik və nəticəyə də buyurun, təklənmişik, bütün dünya bizə qarşıdır. Bunun kökündə bilavasitə o vaxt Ramiz Mehdiyev cənabları başda olmaqla məhz o aparatda xidmət eləyənlər durmuşlar. Və axırda gördülər biz verilişi diyandırmırıq. Sözsüz ki, hakimiyyət imkanlarından istifadə elədilər, verilişi bağladılar və məhz işdən çıxartdılar. Mən niyə görə gəlmişəm, bunu deyirəm ki, yəni hələ 20 il bundan əvvəl biz ideoloji cəbhədə böyük bir mübarizəyə başlayırdıq. Özə də ermənilərdən və erməni tərəflərdən, erməni pərəslərdən tam fərqli olaraq konkret tarixi faktlar da sənədlə, ermənilər kimi yalanla, ondan sonra cəfəngiyyatla, nə bilim boş-boş təbliğatla yox, konkret faktlar dəlil sübutlarla, müəlliflərin adı ilə mübarizəni aparırdı. Çox təəssüflər olsun ki, indi açılır məsələ akademiyada bundan oyunlardan çıxır. Bilirsiniz necədir? Bunun xilqəti budur, bunun işi budur. Bunun mövcudluğu bunun ibarətdir. Bu insan Azərbaycanda ona görə var ki, ona görə müxtəlif kanallardan böyük vəzifələrə yerləşdirilir ki, bu adamın işi gücü ancaq bu işlərlə məşğul olmalıdır. Biz 91-lər olaraq o vaxt imzalar toplayırdıq. Bunu mən deyirəm sizə. Çox təəssüf ki, Afət müəllimzad dünyasını dəyişib, Nizami Süleyman dünyasını dəyişib, Əl-Hüseyin müəllim sonra kimlər vardı. Biz Cənab Ramiz Mehdiyevin yanına getdik imza atmağa Heydər Əliyevin qayıdışı için. O bizi çox ağır sözlə, çox ağır sözlə qarşıladı və çox ağır sözlə də Ulu Öndərin ünvanında çox arzu olunmaz bir söz dedi və dedi ki, mən onun qayıdışına imza atmaram. Bu faktı harda işləyirsən, gedin bir də təkrar edin. Və bu mənada, bu mənada və sonradan həmin söhbəti mənim yanımda şəxsən Nizami Süleymanov, akademik Heydər Əliyevə çox yaxın idi, mənim də çox yaxın dostum idi. Şəxsən özünə dedi. Dedi, Heydər Əliyevə, bu belə deyir, siz bunu vəzifə gətirirsiniz. O da güldü, dedi, ay Nizami, siz bu şeyləri bilmərsiniz. Elə adamlar mənim əlim altında çarşıdır. Mən bu söhbətin şahidiyəm. Sevirilirsiniz mi? Və bugün Milli Elmlər Akademiyasında Kərim Şükürov kimi mənim o vaxt irsimiz verilişin ən aktiv iştirakçılarından biriydi. Mən bütün məclisimi, söhbətimi, tarixi faktları, erməni xəyanətlərin, erməni yalanların məhz Kərim Şükürovla el olurdu ki, ayda iki də həmən o verilişi dəvət edirdi. Kərim Şükürov kimi bir ziyalını, Qasım müəllim kimi bir ziyalını, Elton kimi hətta mənim salam kəlam eləməyə biraz özüm üçün bir müəyyən bir problem vardı, mən ondan inci düşmüşdüm. Bəlkə də heç xəbər yoxdur, bəlkə xəbər varsa da indi xəbər tutsun. Hətta Elton müəllim kimi bir adam ki, hansı ki mənim böyük simpatiyam yoxdur. Milli mövqeydə danışdığı üçün mən onun tərəfi saxlayıram və qeyd edirəm. Bugün bu insanların şüvən qaldırmaqları, hal qaldırmaqları elə boş yerdən döyür. Nə qədər gec döyür, nə qədər gec döyür. Bu Milli Elmlər Akademiyası millətin simasıdır. Millətin nə bilim əkin biçini pis ola bilər, zavodu fabriki geçişləyə bilər, nə bilim millətin bəlkə iqtisadiyyatı çətin ola bilər. O millətin elm mədəniyyəti olmayan sonra millətin nə mahiyyəti, nə mənası, niyə lazımdır ki? Və bugün bu adamın planlı şəkildə gəlib orada oturub qısa bir müddətdə bu qədər xəyanətlər eləməsi, bu qədər cinayətkar eləməsi, açıq faktlar damısı və yenə bunun cəzasız qalmağı məni heyrətə salır. Mənim 78 yaşım var, mən heyrət içindəyəm. Hətta az qalmışdım mən
Bu Milli Elmlər Akademiyasında salam kəlam elədiyim, hörmət elədiyim insanlara hörmətsiz gəlib, gəlin qapını kəsim, İranımız Mehdiyev Akademiya bıraxmayayım. Mən hem sənət adamıyım. Çünki mən faktlarla deyirəm bunu. Və çox qəribə, mən bunu özümə rəva bilirdim, az qalmışdım bunu eləyim, niyə aşkı bu hadisə başladı. Və çox qəribədir ki, mən Şah İsmail Xətai haqqında senaryo işləyən vaxtlarda mən bu təzyiqlərə məruz qalmışdım. Onda rəhmətli Ziya Bünyadov mənim baş məsləhətçim idi, Oktay Əfəndiyev, Şəfəvi Şünas mənim məsləhətçim idi filan. Mən bu və digər şəkildə müdafiə edirdilər. Bizi İqrar Əliyev də müdafiə edirdilər. Bunlar Azərbaycanlıların, Azərbaycan türkünün aborigen bir xalq olmasının heç cür istəmirlər sübut olunsun. Bunlar gecə gündüz sübut eləmək istəyirlər. Güya Qarabağda ermənilər aborigen xalqdılar və türkülər bura gəlmədi filan pəsməkən. Axı bunlar illərdir bu şeyin mübarizəsini aparırlar bizi ilə. Və o adamlar ki, bizə qarşı xalqımıza, tariximize, milli mənəvi dəyərlərimizə qarşı xəyanət edirlər və onlar çox yaşayırlar. Və nəhayət 84 yaşında adamdır. Yaxşı, ən azı bunu çıxardın gitsin də təqayda da. Niyə görə 65 yaşında alimləri, müəllimləri, həkimləri çıxardırsınız? Bunu niyə çıxardınız 84 yaşındakı? Nədir ki? Və nəhayət kimdir bunu müdafiə edən? Əgər bu səviyyədə bu müdafiə olunursa, demək Azərbaycan xalqına xəyanət məqsədi üçün müdafiə olunur. Azərbaycan xalqının tarixinə, elminə, mədəniyyətinə qarşı təxribat məqsədi üçün müdafiə olunur. Və bu mənada mən sənət adamı olaraq gəlmişəm, konkret məruz qaldığım 20 il bundan əvvəlki hadisəni yada salıram. Bəli, irsimiz verilişində biz çox böyük tarixi həqiqətləri dünyaya təqdim edirdik, tanıdırdıq, yayırdıq və onu bilavasitə Ramiz Mehdiyevin şəxsi göstərişindən yandırdılar, məclisdən çıxartdılar. Bu faktı mənim əlimdə sənədim, faktın qaldırıb ATV-də baxa bilərsiniz irsimiz verilişinin materiallarına baxmaqla. Kinomu da yarımçıq saxladılar. Qan yaddaşı idi mənim filmin adı. O da yarımçıq saxladılar. Azərbaycanın Ramiz Mehdiyevdən qorxan imkanlı adamları mənə yaxın durmadılar. Dedilər müəllim, başqa dediysəm biz sizə kömək eləməyəcəyik. Çünki qorxuruq Ramiz Mehdiyevdən. Və nəhayət, bir də nəhayət bu gözəl, bu gül kimi verilişi yandırdılar. Orada Azərbaycanın Qasım müəllimdən tutdu və Kərim müəllimdən tutdu. Çox böyük alimləri o verilişdə gəlirdilər, iştirak edirdilər. Biz yavaş-yavaş Azərbaycan həqiqətin bütün dünyaya tanıdırdıq və erməni xəyanətin rəsmi sənədlərlə ifşa edirdik. Və bu, cənab Ramiz Mehdiyevin xoşuna gəlmədi. Konkret bəhanəsi oldu ki, ermənilər güya danışırlar, deyirlər, şikayət edirlər dünyada filan bəsməkən bizi güya biz təqdir edir. Erməni 2 il səhət təqdir edir. 2 il tarixi yoxdur, mənəviyyəti yoxdur, mədəniyyəti yoxdur. Heç bu təqdir olmur. Yalancı bir dövlət düzəldib adında qoymuş Ermənistan dövləti. Yalancı bir xalq düzəldib adında qoymuş erməni xalqı. Dünyada belə xalq, belə tarix yoxdur. Nəsə, və mən bunu özümə borc bildim, gəldim deyirəm. Mən Milli Elmlər Akademiyasının bütün o ziyalı alimlərimizin Ramiz Mehdiyev xəyanətinə qarşı, təcavüzünə qarşı mübarizə aparanların tərəfindəyik, sənət adamları olaraq və konkret hansı səviyyədə olursa, mən konkret dəlillərlə, faktlarla, sübutlarla onların müdafiəsinə hazıram. Ramiz Mehdiyev təhlükəsi Azərbaycan cəmiyyəti ictimaiyyətində silinməlidir və onun izi tozu burada qalmamalıdır. Və hansı ki o 5-ci kolon deyilən onu geri bir elədiyi adamlar var. Onlar hamısı ifşa olunmalıdır, yüzə çıxarılmalıdır və təmizlənməlidir. Və son olaraq, Böyük Şah İsmail Xətai 14 yaşında Azərbaycan Səfəvilər Dövlətinin indiki Astararın ərazisində Şəkərən kəndində elan eləyəndə və dedi, biz artıq Azərbaycan Səfəvilər Dövlətini elan eləyirik. Nədən başlayalım? Ona müxtəlif təkliflər elədilər, düşüncəli adamlar, alimlər, mülkləri, müəllimləri filanları. Və hərə bir təklif elədi, axırda Şah İsmail 14 yaşında uşaq barmağını qaldırdı, dedi, qardaşlar, əgər biz böyük bir dövlətin bərpasına gediriksə, bərpasına, Xətai həmişə bərpa deyib, deyib, biz Azərbaycan dövlətçiliyi bərpa edirik. Həmin o üstündə hörmətli Fatma Abdullazadə buna bizə qarşı çox ciddi təbliğatlara başladı. Və Heydər Əliyev dünyasının dəyişəndən sonra həmin Şah İsmail Xətai filmini diyandırdılar. Bir il biz iş görmüşdük, 1 milyona qədər də pul xərclənmişdik. Və bunlar diyandırdılar, yəni ki, Ramiz Mehdiyevin rəhbərliyi ilə. Və o deyir ki, 14 yaşında uşaq, əgər biz böyük bir tarix, böyük bir dövlət yaradırıqsa, içimizin təmizliyindən, içimizin saflığından başlamalıyıq. Birinci, içimizi təmizləməliyik, ondan sonra dövlətimizi qurmalıyıq. Bəli, biz dövlətimizi qurmuşuq,
44 gün muharebede bizim ne millet olduğumuz ortada oldu. Bütün dünya gördü ki 200 yıl Rus yerbeyanı yalanı geçmir. Aslında bu halk büyük bir tarihi halkdı ve öz ruhu, mövgeyi, mübariz ruhu yerinde olan mühteşem bir halkdı. Ve bunu 44 günlük muharebeye de subut edildik. 200 yılın yalanları sildik attık. İndi növbe çatıp içimizin temizliğine. Artık hiçbir elimiz üstünde el yoktu. Gücümüz de, kudretimiz de var. Milli birliğimiz var. Devletin rehberi var. Devletin rehberine inan var. Ve inşallah artık bu ünsürlerden Azerbaycan cemiyeti, içtimaiyeti, halkı, bu kılıktan, pisten içimizi temizlemeliyiz. Ben bunun karşını eliyorum. Tekrardan döne döne bütün elim içtimaiyeti, devlet strukturlarına, alakadar institutlara, yani bu işte hayri keçeceği, bu işte alakası olan her bir kese müracaat ediyorum ki, bu işte biz prezidente köme gelemeliyiz. Bu beladan Ramiz Mehdi Vatlı tehlikeden bu halk kras olmalıdır. Teşekkür ediyoruz.